Fatima çarşabın başına salır evdən çıxır getməyə. Baxırlar ki Salman ağlayır. Salman niyə ağlayırsan? Xanım, ay peyğəmbərin qızı, sizin çarşabınızda olan o yamaq yerlərini gördüm mən ağladım. Siz peyğəmbər ümmətinin əzizi belə bir həyat yaşayırsınız, belə bir sadə həyat yaşayırsınız. Salman üçün bu kifayətdir ki, Fatiməyə ağlasın. İndi həmin o Salman bilmirəm nə vəziyyətə qaldı, Fatiməni yerdə görəndə, yerə yıxılan vəziyyətdə görəndə. Dil nəfər deyir, mən eyb Fatiməyə də çox ağladım. Ürəyim yandı, deyir, bir az giləyləndim. Öz özümə ürəyimdə dedim ki, Salman, sən hardaydın? Sən ölmüşdün ki, Fatiməni belə vurddular? Demən getdim, yatdım, yuxuda gördüm. Həmin məclisdən sonra yuxuda gördüm Salman yuxuma gəldi. Dey, getdim qabağa ki, bu gileyimi ona deyim. Dedi, danışma. Mənə dedi. Vəziyyət siz eşitdiyiniz kimi deyildi. Vəziyyət tam başqa cür idi. Çox ağır idi. Heç kəsin əlindən biri gəlmirdi. Bu qədər ki biz danışırıq, bəllidir ki, vəziyyət bundan da mürəkkəb idi. Salman deyir ki, vəziyyət çox ağır idi. Gərək onda ola idin görərdin, əlimizdən bir şey gəlmirdi. Çünki yazırlar ki, Salmanı da döyümüşdülər küçədə. Mən sizdən üzr istəyirəm, axırıncı gezədim. Mən sizdən bir söz soruşmaq istəyirəm. Sualıma görə əvvəldən üzr istəyirəm. Kimin anası rəhmətə gedib, Allah rəhmət eləsin. Kimin anası sağdsa, Burda oturanlar qeyrətli insanlardır hamısı. Birdən bayansız birimizin anası küçədən gələ evə baxaq görək ki paltarı toz torbasındadır. Nə vəziyyətdə olardı o? Və bilək ki yıxılıb ona görə paltarı bu vəziyyətdədir. Birdən bir səs ki bizim anamızı vurub yıxıblar yerə. Bu paltarı toza batıb onda nə halaqalar o? İndi bax gör İmam Həsənlə İmam Sən nə vəziyyətdə idilər. Xanım Fatimə Zəhra o vəziyyətdə evə gələndə heçcəsə yaxınlaşıb bir söz soruşanmadı. Zeynəb gəldi qabağa, dedi ana səni and verirəm qardaşım Hüseynin haqqına. Dey görüm üzünü niyə məndən gizlədirsən? Dir xanım əlini üzündən çəkdi Zeynəb gördü üzünün göyərən yerlərini. Mən ki dünən dedim İmam zaman məclisi məcliste olur deyə açıq sözlər oxumayın. Fatime Zehra da belə dedi. Dedi qızım Əliyə demə məni vurublar. Çünki bilirdi Əlinin taqəti yoxdur ona dözməyə. Amma Əli Zehrayə qusl verəndə çalman deyir gördüm evimizin qapıdcsı deyildi gecə vaxtı idi. Soruşdum kimsən, qapını açdım gördüm Hüseyn dayanıb əlim qoyub rəyinin başına. Dedim bala bu nə vaxtın gəlməyidi? Niyə bu vaxt küçədəsən? Niyə gəlmirsən? Dedi əmi tez gəl, atam çağırır, anam öldü, anam Zəhra dünyadan köçdü. Salman deyir Hüseyn ağlıya ağlıya gedir, mən də dalıcan gəlirəm. Amma deyir elə bir mənzərə gördüm. Bir adamın evində bir cənazəsi olsa deyərlər uşaqlardan ayrı saxlayın uşaqlar görməsin. Salman deyim mən içəri gördüm, gəldim gördüm Həsənlə Hüseyn su gətirirlər, Zeynəb su gətirir, Əli qusun verir Fatimiyə. Amma möhkəm tapşırmışdı. Demişdi ki, uzadan ağlamayın. Ona görə deyir uşaqlar paltarlarının ətəyini ağzına qoymuşdular ki, ağlamaq səsləri çıxmasın səmman deyim mən baxırdım bu ürəyi parçalayan mənzərəyə. Əhləbeytin ən məzlum anlarıdır, ən ağır günləridir. Əli o qərib Əli adamsız Əli Fatimiyə qusul verir. Demən baxdım, o Əli ki uşaqlara demişdi sakit ağlayın, birdən gördüm içərədən sıxdı, qusul verdiyi yerdən divara söykəndə uzadan ağladı soruşdular ağacan niyə bu qədər ağlayırsan dedi mən Fatimənin bədənində bu göyərən yerləri görməmişdim qusul verdi kəfən elədi balalar gəlib vidalaşmağa əsma deyir mənim gözüm səndə idi hərəsi bir, bir dillə anasına indiv oxuyurdular. Mən Hüseynə baxırdım. Bir gəldi anasının yaralı sinəsindən öpdi, ayaqlarından öpdi. Dedi: "Anaya Zəhra, and olsun yaralı sinəvə. Əgər sağlamlığındakı kimi məni qucağına almayasan, cənazəmdən ayrılmaram." Necəsə mövcüzə baş verib, əhli vitdən biri də budur. Deyir: "And olsun Allah'a, gördüm kəfənim bəndi açıldı." Hanım Zəhranın o qamçı dəyən qolları qaldı göyə, balasın bastı bağrına. İndi Hüseyn ağlayır, Zəhra balasını basıb bağrına, göydən nida gəldi, Əli ayır Hüseyni Fatimədən, day göydə bir mələk qalmadı ağlamayan. Gücləcə cənazədən ayırır Əli o yetim uşaqları. Həsəni çəkir, Həsən özünü salır anasının cənazəsinə. Həsəni çəkir bir tərəf və Zeynəb o balaca əllərini qoyur anasının cənazəsinə. Cəzanın qaranlığında apardı Zəhrəni dəfn elədi. Ondan sonra dedi ya Rəsulullah, qızından soruş ki, bizə nə zulümlər elədilər? Qızın sənə xəbər verər. Allahunənnətullah alal qavmiz zalimin laqab ləqətu illəllahəllahəl alimul asr Zəhranın o fəryadı bu gün də qulaqlara çatmalıdır. O vaxtdan görürdü, bax bu indi deyirəm müsəlmanlar belə, müsəlmanlar elə, bu müsəlman nə vaxt düzələcək? Bu müsəlman müsəlman deyir, xanım Zəhra onu görürdü, bax. Ki dinin əsasını alırlar bunlardan. O fəryad Ona görə də tarixdə xanım Zəhranın fəryadı xüsusi bir nalədir, xüsusi bir fəryaddır. Tarixin gedişatına etirazdır. Etirazını ana fəryadı, özünüz də bilirsiniz, ana balalarının ana üçün fəryad bir silahdır da. Balasının çətin günündə ağlayar, ifadə edir. Onun bədbəxt gününə görə qəmli olar. Bütün ümmət xanım Zəhranın balası idi. O görürdü hara getdilər, o uçurma yuvarlandıqlarına görə ağlıyırdılar. Xanım Zəhra ağlıyırdı. Ən çox yanan anadır. Bu həmin Zəhra idi ki, İmaməhsan deyə gecə durdum, gördüm ki, dua eləyir. Mən də qulaq asıram. Onu dua eləyir, bunu dua eləyir, onu dua eləyir, ətrafdakıları dua eləyir. Dedim, anacan bəs özünüzü dua eləmirsiz? Buyurdu ki, əvvəl başqaları, sonra biz. O başqaları bilirsinizmi kim idi? Oxuyun tarixi bilin. Bu başqalar o adamlar idi ki, xanım Zəhranın Salamına cavab vermirdilər. Hələ salam deyib onların bir-bir qapısını döyürdü, qapını xanım Zəhra'nın üzünə açmırdılar. Amma bala nə qədər naxəlif olsa, ana analığından əl çəkməz. Ana analığından əl çəkməz. Hə neçə gündür bu məclislərdə bunu dedim. Nəcə gündür müxtəlif məclislərdə xanım Zəhra'nın bu müsibətinə işarə elədim. Deməkdən də doymuram və mənim fikrimcə bir dənə bu müsibətə görə heç lazım deyil qapı ilə divar arasında qoyulmağından desəndə, yəni lazım deyil o mənada ki, heç o deyilməsə də, yeri var ki, insan elə buna ağlasın, yansın bu günlərdə. O hansı müsibətdir? O hansı müsibətdir? Gəlir məscidə xutbə oxuyur, çıxış eləyir, danışır. Cəməta dey mənə kömək eləyin. Əlinin haqqını qəsb elirlər, kömək eləyin. Baxır ay Ənsar, ay Muhacir. Heç Hös kəsdən səs çıxmır. Başını aşağı sallayırlar, dayanırlar. Hamısı başını aşağı salanda xanımın naləsi uzalır. Onda dönür peyğəmbərin qəbrinə. Peyğəmbəri çağırır. qayıdır gəlir evə görrələ salam dizini qucaqlayıb oturub evdə dey ya Əli ya Əbülhəsən -əl niyə belə vəziyyətdə oturmusan gəlib görərdin ki məsciddə məni bu gün xar elədilər bu gün məsciddə məni hörmətsiz elədilər elə yalanansan zilla biz üyrə

Səs belələm zəvaı qəzəb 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 eləc gördüm Zeynəp səsim ta gəlmədi ay qovunmadım da sən ta sən yoxdur ay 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 telefonun tərsinlə səslik sədin qurban ol qamətinə ay qaldı Allah Kudaya imamın devam, ben vaşıda yıldım. Hanım ile yana yana sesle dayan kardeş, gel rap kardeş, başına dönüm kardeş, başına dönüm kardeş. Hanım yetişti o halete, ay size vurmalım. Gördü kudaya şimdi elin koy, Hüseyin dilen dilen. İsteyin başını dip

Love. Uh...